Xaçmaz rayonunun Əbliyatar kəndində çölün düzündə sakinlər qaz yatağı aşkarlayıblar. Çölük sahədə balaca çaladan qaz az miqdarda çıxdığından gündüz elə də aydın bilinmir. Amma burada qazın yanması gecə saatlarında daha aydın görünmək mümkündür. Kəndin yaxınlığındakı torpağı şoran olan sahədə sakinlərin dediyinə görə çoxdandır ki, yerdən qaz çıxır. Amma onlar indiyə dək buna elə də ciddi fikir verməyib. Qazın çıxması çobanların işinə daha çox yarayıb, dediklərinə görə yeməklərini burada qızdıra da bilirlər. Kənd sakinlərinin sözlərinə görə məsələ ilə bağlı aidiyyatı qurumlara da xəbər verilib. Bu ərazilər dəniz qırağına yaxın olduğundan güman edilir ki, yeraltı qaz yataqları var.